karantinada hədəb, öydə oturmayın, içim qısıldı, dəb oturmayın, şimdi cücə baxış gərək yine. Öydə bir ərmək, ama üçün köçə çıxmaq mümkün eməz, köçə çıxması gərək. Öydə qalın dedilər, karantin qaydalarına əməl qılış gərək. Çünkü öydə qalıb, zirikməslik üçün şimdi cücələrin baxış gərək yine. Bunların həmməsi parodni cücə bunlar, parodni. Külengi dedi bize de bunu külengi. Kim Brahma dedi Brahma. Yine şimdi cücele yine. Yine cücele. Yine. Bunda dene yedi on su içedi on vecer var. Geçtik el almış ki koyamız buna. Hele yağış bula sokuşu mümkün. Şunun için uyda kalın. Zerikmeyin.